istişarı ve uzun yıllar onun edebi isminin araştırıcısı Buzu ona kendinin ahundu Hacı Kerbelayı Sultan Hatayi poeziyasının inceliklerini açıkladı. Respublika İlimler Akademiyası'nın müxbir üzvü Mahmud İsmailov 16. əsrə Səfəvilər dövrünün tarixinə qısa nəzər saldı. Bakı Dövlət Universitetinin professoru Tofiq Hacıyev Azərbaycan dilini ilk dəfə rəsmi dövlət elan edən İncə ruhlu qoşmalar, qəzəllər ustası Şah Xətayinin ədəbi dilimizin, poeziyamızın inkişafında misilsiz xidmətlərindən söz açdı. Bakının baş rəssamı, Azərbaycan Reklamçılar İttifaqının prezidenti Profesör Hacəmi Atakişiyev İttifaqın adından Şah İsmail Xətayinin surəti həkk olunmuş relyefi və dekorativ nimçəni Hacı Sultana təqdim etdi. Ədəbi bədii gecədə Şah İsmail Xətayinin həqiqi sevgini, ilahi gözəlliyi vəsf edən incə qəzəlləri Səgah muğam üstündə qarlandı.